Salam dostlar. Bu gün Van Fleet'dən kirayə götürdüyüm velosipeddə nasazlıq yarandı və xəbər elədim Van Fleet'in avtoservis xidmətinə. Qardaşımızın adı nədir? Miri. Miri. Bax, soydaşımızdandır. Və anında xəbər tutdular və gəldilər bu avtoservis. Görürsüz, Van Fleet'in öz avtoservisidir. Götürdülər ki, aparsınlar, təmir eləsinlər. Heç bir ödəniş eləmədən, pulsuz da hər bir şey. İndi qoyacağıq. Baxın, şnurunu kəsiblər. Hansısa mərdi mazar götürüb şnurunu kəsib. Yəni nadir hallarda da olsa dostlar, Polşada bax belə bir şeylər ola bilər. Yəni o istənilən ölkədə ola bilər. Vəssalam, hazırdır. İndi gedirik düzəltməyə. Hazırda Van Fleet'in servisindəyik. Baxın, burada velosipedlər, mopedlər, motosikletlər təmir edilir. Hansının nasazlıq yarananda. Hazırda mənim kirayə elədiyim velosipedim üzərində iş gedir. Xırda bir məsələdir və çox qısa zamanda həll olunmalıdır. Və artıq hazırdır. Elə mən sözü bitirən kimi hazır oldu. Vəssalam, baxın, işıqlar yandı. İşləyir. Bax, problem bir dənə bu idi. Əla. Vəssalam. İndi işə davam eləmək olar. 一阴一阳之味道，紫气东来。明码标价的那些物，非黑即白。